Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artistinin ağaları sosial şəbəkədə qızı Afina ilə görüntülərini paylaşır. Axşam Nüfuz xəbər verir ki, sənətçi evladının üzünü gizlətdiyi videoya və həyat məna ilə doldur sözlərini yazır. Qeyd edək ki, Ağalarovun Əli və Mikayil adlı əkiz oğulları, Əminə adlı daha bir qız evladı var. Afina ifasının Alyona Gavrilova ilə nikahından dünyaya gələn qızıdır.